Salam dəyərli izleyicilər. Məhsillər bu gün Qaraqoyunlu mövzusundan davam edəcəm. Yəni Qaraqoyunluların dövründə baş verilmiş döyüşlərdən. Qaraqoyunlu dövləti nə vaxt yaranıb? 1410-cu ildə yaranıb. Kim tərəfindən yaradılıb? Bəs dövlət Qara Yوسف tərəfindən yaradıldı. Ta ki 1468-ə qədər dövlət mövcud olur. Bəs axırıncı nümayəndəsi kimdir? Qaraqoyunluların Həsən Əli 1468-də. İndi dövlət yaranmamışdan əvvəl, yəni 1410-cu ildən əvvəl baş vermiş döyüşlər və 1410-cu ildən sonrakı döyüşlərdən davam eləyək. Məsələn, danışaq Van döyüşü. Van döyüşü neçənci ildə baş verir? 1392-də baş verdi. Kimlər arasında oldu? Teymurlarla Qaraqoyunlular arasında oldu. Kim qalib gəlir? Bəs 1392-də Yəni Teymurlar və Qaraqoyunlar arasında olan döyüşdə kim qalib gəldi? Teymurlar qalib gəlir. Hansı şəhəri bəsələ keçirib qələt edirlər? Van şəhərini ələ keçirirlər. Sonra e, bağı davam edir Bağdad döyüşünə. Bağdad döyüşü neçəncə ildə baş verir? 1394-cü ildə Bağdad döyüşü baş verir. 1394. Kimlər arasında olur? Bəs Teymurlarla kim? Qaraqoyunlu və Cəlarilərin birləşmiş qüvvəsi arasında olur. Qaraqoyunlu kim? Qara Yusuf, Cəlarilərdə də Sultan Əhməd Cəlari arasında oldu. Neçəncə ildə oldu? Bağdad 1394-cü ildə oldu. Nəticəsi bəs kim qalib gəlir Bağdad döyüşünün nəticəsində? Teymurlar qalib gəlir. Yəni Qara Yusuf da Sultan Əhməd Cəlaridə məğlub olur. Gedirlər hara? ə sığınacaq almaq üçün gedirlər Osmanlı, Osmanlı İldırım Beyazidə sığınırlar. İldırım Beyaziddən də Teymur Əmir Teymur bunları təslim eləməyi tələb eləyir. O da qəbul eləmir. Elə onların arasında da münasibət bunlara görə pozulur və bundan sonra da hara gedirlər? Yəni Sultan Əhməd cəlari və Qara Yusuf gedirlər Misirə və Misir hakiminə Əmir Teymur tələb eləyir ki, onları həbs eləyir. O da həbs eləyir ta ki Teymur ölə nə qədər? Yəni 1405-ci ilə qədər onlar həbsdə qalırlar. 1405-də isə həbsdən azad olurlar. Deməli, Van döyüşü oldu Hatan, 1392. Bağdad döyüşü oldu, Haçan 1394-də oldu. Sonra davam edəyək digər döyüşlərdən. Məsələn, Danışaq 1406-cı ildə baş vermiş döyüş. Naxtəvan yaxınlığında Araz çayı sahilində döyüş baş verir 1406-cı ildə. Bu döyüş kimlər arasında olur? 1406-cı ildəki döyüş Teymürlər ilə Qaraqoyunlar arasında olur. Qaraqoyunlara, yəni Qara Yusuf başçılıq eləyir, Teymürlərdə də Əbü Bəkir. Yəni Qara Yusuf Teymürü Əbü Bəkiri məğlub eləyir 1406-cı il. Kəsimiş kitablarda bu birinci şəmmi qazan döyüşüdür. İndi adı dəyişilib 1406-cı il Naxtəvan yaxınlığında Aras çayı sahilində döyüşdü. Sərdurud döyüşünə davam eləyir. Sərdurud neçənci ildə olub döyüş? Təbriz yaxınlığında Sərdurud döyüşü 1408-də olur. Yenə də Teymurlarla Qara Qoyunlar arasında olur. Məsələn, bayaq dedik ki, 1406-da Araçay sahilindəki döyüşdə Qara Yusuf Teymur Əvbəkrini məğlub eləyir. Burada da, yəni 1408-ci il Sərdurud döyüşündə də yenə də Əvbəkri tam şəkildə məğlub eləyir. Kimi bəs öldürür? Miranşah. Deməli, Miranşah hansı döyüşdə öldürüldü desə, elə həmən bu Sərdur döyüşüdür. Yəni 1408-dəki döyüşdür. Qara Yusuf burada da qalib gəlir. Sonram davam eləyək nədən? E, burada qeyd eləməmişəm. 1410-cu e, 1410-cu ildə də döyüş olur. Əsəd yaxınlığı döyüşdür. Kimlər arasında olur? Müttəfiqlər. Yəni kim Qara Yusufla Sultan Əhməd Cəlari arasında olur. Hansı ki, bunlar müttəfiq idilər Bağdad döyüşünü, yəni bayaq qeyd elədik, 1410-cu il. Vağdad, e, 1394 Vağdad döyüşündə bunlar müttəfiq idilər, amma sonradan bunlar arasında münasibət pisləşir. Çünki Sultan Əhməd Cəlari Həmidan yaylaqlarını e, Qara Yusifdən istəyir, o da bunu qəbul eləmir. Həmçinin də Qara Yusifin xalq arasında nüfuzu artmışdı. Həmçinin də bayaq dedik ki, aras say salını döyüşdə də Qara Yusif qalib gəlmişdi. Həmçinin Sərdurul döyüşündə də qalib gəlmişdir deyə, ya yəni, nüfuzu artmışdır. Bunu da Sultan Əhməd Cəlari qəbul edə bilmir. Onlar arasında döyüş olur 1410-cu ildə Təbriz e, yaxınlığında, yəni Əsəd döyüşü baş verir. Və nəticədə də Cəlarilər dövləti dağılır. Hansı ki, 1340-da yaranmışdı Cəlarilər dövləti, ilk paytaxtı olmuşdu Bağdad. Sonrakı da paytaxtı olur Təbriz yəni paytaxt paytaxt nədir? Yəni dövlət dağıldı. E, 1340-da yaranan dövlət 1410-cu ildə dağıldı. E, və bundan sonra da Qaraqoyunlu dövləti yaranır. 1410-cu ildə paytaxt Təbriz olan yeni bir dövlət yarandı. Sonram davam eləyək nədən? 1412-də Kürsəhili nə döyüş baş verir. Biz bir sıra Kürsəhili döyüşlər kesmişik, yəqin ki, yadınızdadır. Eramızdan əvvəl 66-cı ildə Kürsahili döyüş olur. Albaniya mövsün keçmişdi. Roma ilə Albaniya arasında olur. Roma qalib gəlir. Sonra Kürsahili döyüş 1405-də də baş verir. Teymurlarla Şivanşahlar arasında olur. Şivanşahlar Əmir Teymurun nəvəsi Öməri məğlub edirlər 1405-də. Sonra 662-ci ildə Cavanşir mövsün keçəndir demişdik Albaniya ilə Xəzərlər arasında olur, Xəzərlər məğlub olur. 662-ci ildə. Yəni Kürsahili döyüşdü. Və burada da Kürsahili döyüş Qaraqoyunlarda da var, 1412-ci ildə oldu kimlər arasında olur? Kürsəhəli döyüş 1412-də Qaraqoyunlularla Şirvanşahlar arasında, yəni Qara Yusufla 1-ci İbrahim Dərviəndə arasında oldu. Kim qalib gəlir? Qara Yusuf qalib gəlir və Şirvanşah İbrahimi məğlub edir. Bəs bu 1412-də bunlar arasında ə, münasibətlərin pörünməsinə və ən axırda da elə 1412-də müharibəyə səbəb olan amillər nə idi? Biz bayaq dedik ki 1410-cu ildə əsəd döyüş olur. Bu əsəd döyüşündə həmin o Şirvanşah 1-ci İbrahim Sultan Əhmədcəların müdafiə eləyirdi. Hətta oğlunu onun yanına, yəni döyüşdə kömək etmək üçün göndərmişdi. Yəni Qara Yusifə qarşı müharibədə oğlunu göndərmişdi nə Sultan Əhməd Cəlariyə qarşı. Bir səbəb budur, yəni bunlar arasında münasibətin çorlamasının bir səbəbi budur. Digər səbəb odur ki, birinci İbrahimə Qara Yusuf barışıq, yəni və itayət təklif eləyir, amma bunu birinci İbrahim qəbul eləmir. İkinci səbəb budur. Üçüncü səbəb nədir? Bəs bunlar arasında münasibətin pisləşməyini. Birinci İbrahim dərbəndinin öz hakimiyyətini xara yayması, şərqi Gürcistanə yayması. Bəs nə vaxt yayır? 1407-ci ildə, yəni gürcüləri məğlub eləyir, öz hakimiyyətini şərqi Gürcistanə yayır. Və bu da xoşuna gəlmir. Qara Yوسف xoşuna gəlmir. Ona görə də 1412-ci ildə bunlar arasında döyüş olur və burada da İbrahimin müttəfiqi kimi idi. İbrahimin müttəfiqi Gürcülər idi və nəticədə də həmin bu Gürcü çarı və onun 300 əyanı, yaxın ətrafı döyüş nəticəsində edam olunur. Qara Yusuf da məğlub olur 1412-ci il Kürsahili döyüşdə. Sonra davam eləyək Alaşker döyüşündən. Alaşker döyüşü neçənci ildə baş verir? 1421-ci ildə baş verir. Bu döyüş bəs kimlər arasında olur? Yenə də Teymurlar və Qaraqoyunlar arasında olur. <coughs> Qaraqoyunlarda onu da qeyd eləyim ki, hakimiyyətdə yəni bu döyüş nə zamanı 1421-də Qara Yusuf deyil, çünki Qara Yusuf ölmüşdü. E, hakimiyyətə onun oğlu idi. Yəni bu döyüş bu döyüş zamanı 1421-də e, Teymurlarda da bu döyüşdə yəni iştirak edən Şahruhdur. Teymuri Şahruhdur. 1421-də döyüş baş verir və nəticəsində Teymuri Şahruh qalib gəlir. Yəni İskəndər məğlub edir 1421-ci ildə. Sonra Təbriz döyüşündən davam eləyək. Təbriz döyüşü haça nə olur? 1435-də olur. 1435-də yenə də Təmürlərlə və Qaraqoyullar arasında olur. Yenə də Şahrux kimi məğlub eləyir, İskəndəri məğlub eləyir. Düzdür, 1421-də də, də məğlub eləmişdi. Burada da məğlub eləyir. Hətta İskəndəri taxtdan salır və hakimiyyətə kimi gətirir. Cahanşahı hakimiyyətə gətirir. Cahanşah 1436-dan ta ki 1467-yə qədər hakimiyyətdə olur və 1435-də döyüşdə İskəndəri taxtdan salır Qışahruq və Cahanşah hakimiyyətə gətirir. Cahanşah da həmin bu 1436-dan ta ki 1447-yə qədər Təmurlərdən, yəni Şahruqdan vasal asılığında olur. Yəni ona tabe olur belə deyək, ta ki 1447-yə qədər. Bəs 47-də nə olur ki, asılılıqdan çıxır? Teymur şəhri ölür 1447-ci ildə. Sonra davam eləyək ə, Muş döyüşündən danışaq. Muş döyüşü nə vaxt baş verir? 1467-ci ildə Muş döyüşü baş verir. Kimlər arasında olur? Qaraqoyunlarla Ağqoyunlar arasında. Onu da qeyd eləyim ki, Ağqoyunlar bu döyüşdə, yəni 1467-də dövlət yaratmayıb. Yəni dövlət deyil. Dövlət 68-də yaranacaq. 67-də oldu Muş döyüşü. Muş döyüşündə ə kim qalib gəlir? Yəni Qaraqoyullar məğlub olur və hakimiyyətdə daha doğrusu dedik Qaraqoyulun elə tənəzzülü, yəni bu hadisə ilə, yəni bu Muş döyüşü ilə sürətlənir tənəzzülü və nəticədə də 1468-ci ildə Qaraqoyunu dövləti dağılır. Bəs Qaraqoyunlu dövlətinin sonuncu hakimiyyətdə olan nümayəndəsi kim idi? Həsənəli idi. Hansı ki ə onun hakimiyyəti ilə də Qaraqoyunluğun hakimiyyəti başa çatar 1468-də. Yəni 1410-cu ildə yaranan dövlət, Qara Yوسف tərəfindən yaradılan dövlət 1468-də dağılır, axırıncı nümayəndəsi də olur Həsən Əli və 1468-də də yeni bir dövlət yaranacaq. Aqoyunlu dövləti Uzun Həsən tərəfindən yaradılmışdı.